Bugündən Milli Məclisə gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsinə başlanılır. Büdcə layihəsi nə bu gün parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq komitəsinin iclasında baxılacaq, sabahdan isə qanun layihələri parlamentin digər komitələrində müzakirəyə çıxarılacaq. Qanunverici orqanın Noyabrın 16-sı, -si, 17-si, 18-ində keçiriləcək plenar iclaslarında isə gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlər müzakirə ediləcək.